Azərbaycanda hər gün koronavirus infeksiyasına yoluxma 4 rəqəmlə müşahidə olunur ki, bu da ölkəmiz üçün kifayət qədər böyük rəqəmdir. Ümumdünya Səhiyyə Təşkilatı, eləcə də beynəlxalq ekspertlər qış fəslinin ortalarında COVID-19 ile bağlı vəziyyətin daha da kəskinləşəcəyini proqnoz edirlər. Ehtiyatlı olmaq, qaydalara riayət etmək, sosial məsafə saxlamaq, maska taxmaq. Bütün bunlar son dərəcə vacibdir. Xalq yazıçısı Anar hesab eləyir ki, tarixi zəfərin dadını çıxarmaq üçün mütləq şəkildə COVID-19'a yoluxmamaq üçün nəzərdə tutulan qaydalara riayət etmək lazımdır. Bu payız bizim həyatımızda çox böyük bir tarixi hadisə oldu. Torpaqlarımız azad olundu işğalçılardan. Amma bunun sevincini biz yaşaya-yaşaya eyni zamanda başqa bir təhlükə əmələ gəldi. Bu koronavirus. İnsanların bu temasları, bir-biriyle sevinci bölüşmesi filan da ona sebep oldu ki, biraz da arttı bu şey koronavirüs. Ona göre indi bu zəfərin, bu tarixi zəfərin tam dadını çıxartmaq için ben müraciət edirəm ki, hamıya müraciət edirəm ki, biraz ehtiyatlı olaq, maska taxaq, imkan olduğu kadar evde oturaq, dost məclisləri qurmayaq, mümkün kadar az adamla temasda olaq. Bütün bunların nəticəsində biz bu koronavirusa da şübhəsiz qalib gələcəyik və onda bütün bu beladan xilas olandan sonra daha böyük sevinclə bu zəfərimizin bayramını qeyd edəcəyik. Mənim çağırışım ancaq odur ki, ehtiyatlı olun və özümə də onu deyirəm ki, mən də çalışıram ki, daha çox evdə olum, ancaq nadir hallarda işə gəlim, çünki buna məcburuq, ayrı imkanımız yoxdur. Xalq şairi Sabir Rüstəmxanlı isə ətrafında olan sağlam insanların da asanlıqla bu virusa yoluxduğunu qeyd edir. Ehtiyatlı olmaq lazımdır son dərəcə. İndi mənim baxıram ki, çevrəmdə, burada mən oturmuşam, qonşu otaqda bu xəstəliyə tutulanlar olur. Nə yaxşı ki, mən 15 gün əvvəl onları bıraxmışdım evə. Ailənin içərisində, çevrəmizdə xəstələnənlər var. Bilirsiniz, çoxlu adamları dostlarımız aparıb, mənim tanıdığım adamları, özdə sağlam, güclü hesab elədiyim insanları aparıb. Ona görə sosial məsafəni qorumaq lazımdır, təmizliyə baxmaq lazımdır. Hökmən hər gün dəfələrlə bu əllər yuyulmalıdır, üz yuyulmalıdır sabunla. O həkimlər məsləhət görür, limon içib və burnu limon suyu ilə təmizləmək lazımdır. Yəni müəyyən immuniteti gücləndirən dərmanlar lazımdır. Qidalanma məsələsinə ciddi yanaşmaq lazımdır. Maska, bu maska deyil, maska bizi örtər. Mən buna zarafata yaşmaq deyirəm. Yaşmaqdan imtina eləmək lazım deyil. Və mən ona sevindim ki, bu dəfə getmişdim Neftçalıya, Yardımlıya, bir sıra rayonlara getdim. Və mən məsələn o rayonların heç birində bir dənə də maskasız adam görmədim. Bilirsiniz niyə? Çünki gedib o rayonlara çatıb, əvvəl dedilər, yoxdur burada. İndi gedib böyür başında. Həkimlər hətta dünyasını dəyişib bundan inandıqları çox ciddi tibb işçilərin dünyasını dəyişib.